Oktyabrın 20-sində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonuna gəldilər. Dövlət başçısı rayonun Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində görülən işlərlə tanış oldu. İlk Ağıllı kənd layihəsinin təməli 2021-ci ilin aprelində dövlət başçısı tərəfindən qoyulub. Kənd təsərrüfatı naziri İnam Kərimov bildirdi ki, layihənin icrası ilə bağlı 110 hektardan çox ərazidə tikinti işləri aparılır. İnnovativ tikinti materiallarından istifadə olunmaqla tam izolyasiya olunmuş 200 fərdi ekoloji evin, 4 2 mərtəbəli qeyri-yaşayış binasının, 360 şagird yerlik məktəbin və 60 yerlik uşaq bağçasının tikintisi sürətlə davam etdirilir. Kənddə yaradılacaq ağıllı məktəbdə distant təhsilin aparılması üçün bütün imkanlar olacaq. Yeraltı kommunikasiya işlərindən içməli su, çirkab su və sel suları xətlərinin qazma işlərinə başlanılıb. Park meydanında nəzərdə tutulmuş fəvvarənin ərazisində abadlıq işləri yekunlaşıb. Fəvvariyə quraşdırılacaq memarlıq abidəsi hazırlıq mərhələsindədir. Burada müasir şəhər salma standartları tətbiq olunacaq. Piyada və velosiped yolları çəkiləcək. Bir sözlə, öz doğma yurdlarına qayıdacaq sakinlər üçün hər tərəfli şərait olacaq. Onu da deyək ki, burada kənd təsərrüfatının təşkili və inkişafı ilə bağlı bir sıra işlər görüləcək. Artıq kənd təsərrüfatı məhsullarının istehsalı məqsədi ilə istifadə olunacaq torpaq sahələri müəyyən edilib və lazımi innovativ texnikaların siyasi hazırlanıb. Ağıllı kənd təsərrüfatında müasir suvarma sistemlərindən istifadə olunacaq. Bundan əlavə ağıllı kənd layihəsi üçün əkin planı hazırlanıb. Əkin üçün nəzərdə tutulmuş torpaq sahələrinin əkinə yararlılığı qiymətləndirilib və əkin üçün hazırlığa başlanıb. Əkin planına əsasən müəyyənləşdirilən 600 hektar ərazidən 412 hektarının minalardan təmizlənməsi üçün müvafiq işlər aparılıb. Ağıllı kənddə kənd təsərrüfatı fəaliyyətinin bərpası və inkişafı üçün müvafiq şəraitin yaradılması məqsədi ilə layihə çərçivəsində ictimai fermanın qurulması nəzərdə tutulur. Fermada 250 baş iri buynuzlu və 600 baş xırda buynuzlu malqaranın saxlanması mümkün olacaq. Qeyd edək ki, burada ağıllı idarəetmə sistemi data və təhlil mərkəzindən həyata keçiriləcək. Zəngilanda ağıllı kəndin təməli bu ilin aprelində qoyulub. Cəmi 6 aya burada çox böyük işlər görülüb. Ümumilikdə Azərbaycan dövləti işğaldan azad olunmuş ərazilərdə çox böyük sosial infrastruktur layihələri həyata keçirir. Bu onu göstərir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə qısa müddətdə bu torpaqlarda yenidən həyat qaynayacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan Beynəlxalq Havalimanının tikintisi ilə də tanış oldular. Azvert Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktoru Kamil Əliyev bildirdi ki, uçuş enməz olağının uzunluğu 3000 metr olan havalimanında tikinti işləri bu ilin may ayında başlayıb. Zəngilan havalimanı bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul etməyə qadir olacaq. Qeyd edək ki, Zəngilan rayonunun coğrafi yerləşməsi və burada olan imkanlar Zəngilanı beynəlxalq nəqliyyat logistika mərkəzinə çevirmək üçün geniş imkanlar yaradır. Bundan əlavə bu havalimanı Zəngilanın gələcəyi uğurlu sosial-iqtisadi inkişafında da böyük rol oynayacaq. Tikinti işlərinin 2022-ci ildə tamamlanması planlaşdırılır. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Dövlət Sərhəd Xidmətinin Zəngilan rayonunda yerləşən hərbi hissə kompleksində yaradılan şəraitlə tanış oldular. Möhtərəm Prezident, Cənab Ali Başkomanda, hərbi hissə baxışa hazırdır. Xidmət rəisi General Polkovnik Quliyev, xoş gəldiniz Cənab Prezident. Xoş gəldiniz, xanım Prezident. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Prezident İlham Əliyevə kompleks barədə məlumat verdi. Prezident, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin tapşırığına əsasən, işğaldan azad olunmuş ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması üzrə fəaliyyətlər davam etdirilir. Dövlət Sərhəd Xidmətinin Azərbaycan Respublikasının İran və Ermənistanla dövlət sərhədlərinin Zəngilan rayonu ərazisindən keçən hissələrinin mühafizəsini həyata keçirən yeni hərbi hissə kompleksi 15 hektar ərazini əhatə edir. Bura qərargah binası və əskər yataqxanası, şəxsi heyətin xidmətinin yüksək səviyyədə aparılması üçün lazımi şəraitlə təmin edilmiş iş otaqları, yeməkxana və digər zəruri tikililər daxildir. Kompleksdə hərbi hissənin təyinatına uyğun xidməti döyüş fəaliyyətinin təşkilinə, hərbi qulluqçuların peşəkar və döyüş qabiliyyətlərinin yüksəldilməsinə, şəxsi heyətin hərbi biliklərinin və mənəvi psixoloji hazırlığının təkmilləşdirilməsinə imkan verən zəruri şərait yaradılıb. Dövlət başçısına hərbi hissənin xidməti istifadəsində olan zirehli döyüş maşınları, atıcı silahlar, qumbaratanlar, iri çaplı pulemyotlar, zenit qurğuları və digər texniki vasitələr təqdim olundu.
44 günlük vətən müharibəsi zamanı Dövlət Sərhəd Xidmətinin şəxsi heyəti də torpaqlarımızın işğaldan azad olunmasında, dövlət sərhədinin bərpası kimi çox mühüm və müqəddəs bir missiyanın uğurla həyata keçirilməsində böyük şücaət və qəhrəmanlıq göstərib. Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları yüksək peşəkarlıq nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr vurub və işğalçıları torpaqlarımızdan qovub. Zəngilan rayonunda da rəqəmsal yarımstansiya tikiləcək. Rayonun elektrik təchizatı sxemi barədə dövlət başçısına məlumat verən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov bildirdi ki, 35-10 kilovoltluq 240 kilometr, 0-14 kilovoltluq isə 1050 kilometrlik elektrik veriliş xətti tamamilə yenidən qurulacaq. Ənənəvi təchizat sxeminə fərqli olaraq yeni struktur şəbəkə iqtisadi baxımından daha səmərəlidir. Yeni qurulacaq şəbəkədə ağıllı şəhər və ağıllı kənd layihəsi üçün infrastrukturun bütün imkanları mövcuddur. Onu da deyək ki, Prezident İlham Əliyevin Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamında qarşıya qoyulan vəzifələrin icrası məqsədi ilə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən paylayıcı şəbəkələrin yaşıl enerji zonası tələbləri üzərində qurulmasına start verilib. Ağıllı şəbəkələr konsepsiyasının təməl elementlərindən biri olan rəqəmsal yarımstansiya layihəsi işlənib hazırlanıb. Bu cür yarımstansiyalar elektrik şəbəkəsinin vəziyyəti haqqında bütün məlumatları topluyor, emal edir, avadanlığın rəqəmsal formatda idarə edilməsini təşkil edir. Nəzarət, mühafizə və idarə etmə sistemlərinin innovativ həll layihəsi olan bu yarımstansiyalarda optik rəqəmsal ölçmə transformatorlarının və yeni nəsil rəqəmsal avadanlıq komplekslərinin işlənib hazırlanması təmin edilir. Bütün ölçülər yüksək dəqiqliklə aparılır. Avtomatlaşdırma insan faktorunun şəbəkənin işinə təsirini azaltmağa, etibarlılığını artırmağa və elektrik enerjisinin daşınması zamanı itkiləri azaltmağa imkan verir. Həmçinin enerjinin əldə olunması dəyəri və istismar xərcləri azalır. Rəqəmsal yarımstansiyalarda alınan və ötürülən elektrik enerjisinin miqdarına görə yarımstansiya işi multifunksional rejimdə qurulur, cihaz və avadanlıqlar bir-biri ilə koordinasiya vəziyyətində işləyir, əməliyyatlar paylayıcı şəbəkənin tələblərinə avtomatik uyğunlaşdırılır, informasiya və texniki təhlükəsizlik sistemlərinin qərar vermə qabiliyyəti təmin edilir. Ən əsası, yaşıl enerji mənbələri şəbəkəyə inteqrasiya olunur. Bərpa olunan enerji mənbələrinin şəbəkələrə inteqrasiya edilməsi prosesi rəqəmsal yarımstansiyada avtomatik idarə edildiyindən elektrik enerjisi təchizatında fasilələrin yaranması tam aradan qaldırılır. İstehlakçılar yarana biləcək texniki fasilə barədə məlumatı onlayn qaydada əvvəlcədən alır. O da qeyd olundu ki, Kəlbəcərdə hərbi hissələri elektrik enerjisi ilə təchiz etmək üçün 132 kilometrlik yeni xətt çəkiləcək, 42 kilometrlik xətt isə bərpa ediləcək. Hazırda bu istiqamətdə işlər davam edir. Prezident İlham Əliyev Zəngilan rayonundakı rəqəmsal yarımstansiyanın təməlini qoydu. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Azərenerji Açıq Səhmdar Cəmiyyətinin 110-35-10 kilovoltluq Zəngilan yarımstansiyasının açılışında iştirak etdilər. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Baba Rzayev Prezident İlham Əliyevə yarımstansiya barədə məlumat verdi. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusunun işğaldan azad etdiyi Zəngilan rayonunun elektrik enerjisi ilə təchiz edilməsi üçün Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən geniş miqyaslı işlər həyata keçirilib. Elektroenergetika infrastrukturu tamamilə dağıdılmış Zəngilan rayonuna Füzulidəki Şükürbəyli yarımstansiyasından ümumi uzunluğu 110 km məsafədə 2 dövrəli 110 kilovoltluq elektrik verilişi xətti çəkilib. Hava xəttinin ildırımdan mühafizəsi və yarımstansiyalar arası siqnalların ötürülməsi üçün zəruri işlər görülüb. Yarımstansiya binası müasir avadanlıqla təchiz olunub, 2 ədəd 25 megavolt amper gücündə transformatorlar quraşdırılıb. Gələcəkdə şəbəkənin genişləndirilməsi nəzərə alınaraq lazımi infrastruktur yaradılıb. Burada mikroskada dispetçer idarə etmə sistemi qurulub ki, bu da yarımstansiyanın iş rejiminə real zamanda nəzarət olunmasına və göstəricilərin Azərenerji Açıq Səhmdar Cəmiyyətinin skada sisteminin ötürülməsinə imkan verir. Qeyd edək ki, işğala qədər 40 min nəfərdən çox əhalisi olan Zəngilan rayonunda ümumi tələbat orta hesabla 7 megavolt
təşkilat olub. Hazırda ərazisində havalimanı, qızıl, mis yataqları, dağ eko, agro və mədəni turizm, ağıllı şəhər, ağıllı kənd də daxil olmaqla qeyri-əhali abonentlərinin və 50 mindən çox əhalinin məskunlaşması proqnozlaşdırılan Zəngilanda 2040-cı il üçün elektrik enerjisi tələbatının 40 megavattan artıq olacağı gözlənilir. Məhz bu səbəbdən də Zəngilan rayonunun və ümumilikdə Şərqi Zəngəzur İqtisadi rayonunun gələcək inkişaf istiqamətləri nəzərə alınaraq artacaq güc tələbatlarının qarşılanması məqsədi ilə yeni çəkilən 110 kilovatlıq 2 dövrəli elektrik verilişi xəttinin güc ötürmə qabiliyyəti 150-160 megavatdır. Zəngilan yarımstansiyası ilk növbədə Zəngilan rayonunda yerləşən hərbi hissələri, sərhəd xidmətinin obyektlərini, bir sıra infrastruktur layihələri, həyata keçirən müxtəlif dövlət strukturlarının, yol tikinti şirkətlərinin obyektlərini elektrik enerjisi ilə təmin edəcək. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdülər. Hoş gelmişsiniz Zəngilana. Partilərdən sonra 27 il erməni işğalından sonra artıq Zəngilan vətənə qayıtdı. Qaytardıq. Şanlı ordumuz qəhrəmanlıq göstərərək Zəngilan şəhərini və bir neçə kəndi məhz düz bir il bundan əvvəl işğalçılardan azad etmişdir və beləliklə 27 illik işğala son qoyuldu. Mən xoş gəlmişsiniz deyirəm, çünki mən sizi dəvət eləmişəm bu gözəl tarixi birlikdə burada qeyd edək. Amma ondan sonra mən Zəngilana gələndə Zəngilanlar xoş gəlmişsiniz deyəcəklər. Cənab Prezident, hörmətli Mehriban xanım, möhtərəm Cənab Prezident, icazə versəydiniz sizi qədim qayım Zəngəzurumuzun bu dilbər güşəsi olan Zəngilanda salamlayardıq. Siz bizi artıq məcbur köçürdən çıxartmışsınız. Zəngilan çox bərəkətli torpağa malik olan bir diyardır. Gözəl meşələri, təbii sərvətləri, filiz yataqları, çayları və dünyada ikinci, Avropada birinci olan təbii çınar meşələri saymaqla qutaran deyil. Amma Cənab Prezident, vaxt vardı ki, biz gəlirdik ora bizə, sonra da Cocuq Mərcanlıya, oradan həsrətlə boylanırdıq öz yurdumuza. Amma taleyin hökmünə bax, indi dünən ayağımızla gələ bilmədiyimiz, maşınımızla gələ bilmədiyimiz diyarımıza, indi hətta müasir havalimanlı olan təyyarələrimizlə gələ bilirik. Çox sağ olun, var olun. Arzularımızdan Qarabağdakı reallığa gəldik. Gördüklərimiz, düşüncələrimizi çox geridə qoyduk. Bugün ulu öndərimiz, böyük tarixi şəxsiyyət olan Heydər Əliyevin ruhu şaddır. Çünki Zəngilanlılar Heydər Əliyevin xilaskarlıq missiyasını heç vaxt unutmurlar və unutmayacaqlar. Əgər o böyük tarix şəxsiyyət olmasaydı, 1993-cü ildə Zəngilanlılar özünü araza vuran, yollar hər yerdən bağlanmış və araza qərq etmiş cəmaat növbəti Xocalı sakinlərinin taleyin yaşayacaqdı. İndi taleyin ədaləti məntiqinə baxın. Heydər Əliyev Zəngilanlıları xilaskar oldu. Siz isə Zəngilanı xilaskar oldunuz. Zəngilan doğrudan da çox hüsnkar təbiətə malik olan bir diyardır. Mən ilk dəfə Zəngilana keçən ilin sonlarında gəldim, dekabr ayında. Və o vaxt heyran oldum bu diyara. Əzəmətli dağlar, yaşıl meşələr, çaylar, iqlim. Bura doğrudan da Azərbaycanın ən gözəl yerlərindən biridir və məqsədimiz də odur ki, Zəngilanı indi yenidən quraq. Çünki köhnə Zəngilandan bir şey qalmadı. Siz də indi görürsünüz. Mənfur düşmən demək olar ki, bütün binaları dağıtmışdı.
bir neçə bina qaldı. Aradakı orada hərbiçilər yerləşirdi. Qalan bütün binaları, bütün kəndlərin binalarını dağıtmışdır. Bir məqsədlə ki, biz bura qayıtmayaq. Amma biz qayıtmışıq. Şanlı ordumuz düz bir il bundan əvvəl Azərbaycan bayrağını Zəngilanda qaldırdı və düşməni bu torpaqlardan qovdu və Zəngilan azad olunandan sonra artıq yolumuz açıldı Qubadlıya və 5 gün sonra Qubadlı azad olundu. Ondan sonra da çıxdıq Laçın dəhlizinə. Və Laçın dəhlizinə çıxdıqca demək olar düşmən də bildi ki, artıq müqavimət göstərməyin mənası qalmayıb. Amma indi Zəngilanın yeni dövrü başlayır və şəhərin baş planı artıq hazırlanır. Bir xarici şirkət müsabiqədə qalib gəldi və hesab edirəm ki, yaxın aylarda baş plan təqdim ediləcək. Bütün bu təbii gözəlliyi nəzərə alaraq müasir, çox gözəl bir şəhər qurulacaq və kəndlər də həmçinin və siz də bilirsiniz ki, bütün azad edilmiş torpaqlarda birinci ağıllı kənd layihəsi məhz Zəngilan rayonu həyata keçirilir. Aprel ayında Ağalı kəndinin təməli qoyuldu. Bugün mən bura gəlməzdən əvvəl tanış oldum işin gedişatı ilə. Artıq bəzi binalar hazırdır və çalışacaq ki, gələn il əvvəli, bəlkə də bu ilin sonu artıq Zəngilanları Zəngilana köçürməyə başlayaq. Dünyanın çox aparıcı dövlətləri indi Azərbaycan hərbi modelini öyrənirlər. Özlə model ki, zəfər tarixi modelidir və dərsliyə düşüb. Siz Qarabağın və Zəngəzurun xilasçıları kimi, Ali Başkomandan kimi, amma Azərbaycan dövlətində, Azərbaycan ordusunu da, Azərbaycan xalqını da müzəffər edən bir tarix şəxsiyyət kimi qızıl hərflərlə öz adınızı tarixə yazdınız. 21-ci əsrdə, 21-ci əsrə görünməyən tarixi möcüzə yaratdınız. Bu qələbənin müəllifi, memarı özünüzsünüz. Ona görə də biz, hamımız Azərbaycan xalqını sizi çox istəyir və qəlbində sevirik. Azərbaycan xalqının qələbəsidir, çünki xalqımız bu işğal dövründə əyilmədi, vəziyyətlə barışmadı, öz doğma torpaqlarını unutmadı. Hətta bu torpaqları görməyən gənclər, onlar da bu torpaqların azad edilməsi eşqi ilə yaşamışlar və ölümə gedən də məhz onlar oldu. Birinci sırada gedən məhz uşaqlar idi ki, işğaldan sonra dünyaya gəldilər və bəlkə də işğal dövründə onların 5-10 yaşı var idi. Yəni, bu onu göstərir ki, xalqımız bu müqəddəs zəfər gününü gözləyirdi və bütün çətinliklərə baxmayaraq, bütün əzab və biz də sadəcə olaraq bütün xalqımızı səfərbər etmək üçün və gəncləri vətənpərvərlik ruhunda tərbiyə etmək üçün səylər göstərdik. Əlbəttə ki, ordumuzu gücləndirdik, iqtisadiyyatı gücləndirdik, beynəlxalq mövqelərimizi genişləndirdik və istədiyimizə nail olduq, tarixi ədalətə nail olduq və bugün sizinlə bərabər, mən 4-cü dəfədir ki, Zəngilana gəlirəm, dekabr ayında gəlmişdim, o vaxt tanış olduq vəziyyətlə, ondan sonra fevral ayında gəlmişdim, o vaxt ermənilər tərəfindən bir çox hissəsi dağıdılmış Bəsit çayda, o boruqda çınar ağacları əkdik və aprel ayında gəlmişdim, o vaxt hava limanının təməli qoyuldu, indi orada baş çəkdim. Artıq zolağın torpaq işləri hazırlanır və bilirsiniz ki, Sovet vaxtında Zəngilanda hava limanı yox idi. Amma indi nəinki hava limanı, beynəlxalq hava limanı olacaq və Zəngilan ölkəmizin nəqliyyat logistika mərkəzinə çevriləcək. Çünki Zəngəzur dəhlizi buradan keçir, dəmir yolu tikilir, avtomobil yolu Xoradiz-Ağbənd tikilir. Zəngəzur dəhlizinin açılması ilə bağlı son hadisələr onu göstərir ki, istədiyimizə nail oluruq. Birinci mərhələdə Ermənistan tərəfi müqavimət göstərsə də, indi özləri artıq buna razılaşıblar. Burada bizim əlbəttə ki, rolumuz az deyil. Ona görə artıq avtomobil yolunun açılışı məsələsi həll olunur, dəmir yolu məsələsi həll olunur. Bugün Moskvada Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin müavinləri
növbəti dəfə görüşəcəklər və bizim mövqeyimiz bir də orada səslənəcək. Və beləliklə Zəngilanda müasir belə logistika nəqliyyat mərkəzi, yük tərələri, sərnişin tərələri, dəmir yolu qovşağı, avtomobil yolları, bütün bu infrastruktur qurulacaq. Paralel olaraq təbiətin qorunması, çayların qorunması. Bilirsiniz ki, Oxçu çayı ermənilər nə günə qoymuşlar. Oxçu çay təbii fəlakət zonasıdır. Orada götürülən analizlər göstərir ki, o zəhərli maddələrin həcmi bəlkə də 10 dəfə, 20 dəfə normanı, deməli, üstələyir, normadan artıq. O çayları da biz təmizləyəcəyik və dağ mədən sənayesi burada inkişaf edəcək. Vecnəli qızıl yatağını ermənilər qanunsuz olaraq istismar edirdilər. Xarici şirkətlərlə birlikdə. O xarici şirkətlərinin məhkəmə verilməsi prosesinə start verdik. İndi yaxın gələcəkdə işitəcəksiniz. Onların bu işdən, necə deyərlər, boyun qaçırma cəhdləri demək olar ki, imkansızdır. Çünki hər şey göz qabağındadır. Başqa ölkənin ərazisində qanunsuz işlər görüb və qanunsuz buradan qızıl daşıyıb və dünya bazarlarına satıb. Onlarla əlbir olanları da biz məsuliyyətə cəlb edəcəyik. Beynəlxalq hüquqşünasları da cəlb elədik. Ona görə turizm, kənd təsərrüfatı, nəqliyyat, logistika, deməli, ətraf mühitin qorunması və əlbəttə ki, insanlar üçün şəraitin yaradılması. İndi Ağalı kəndi inşa edilir. Zəngilan şəhərinin baş planı təsdiq olunandan sonra burada da inşaat işlərinə start verəcəyik və Zəngilan ölkə üzrə çox belə müasir və böyük əhəmiyyətə malik olan bölgəyə çevriləcəkdir. Şübhəm yoxdur. Bunu edəcəyik sizinlə birlikdə və sizin də məsləhətinizə ehtiyac olacaq. Çünki baş plan təqdim olunandan sonra ictimaiyyət də gərək öz fikrindəsin. Çünki siz burada yaşamış insanlar yaxşı bilirsiniz. Harada nə olub, yəqin ki, siz indi bu dağıntıları görüb, indi yadınıza salırsınız, nə olub? Cənab Prezident, xatırlamasam günah olar. Bizim bu Zəngilanın rayon ərazisində Mincivan stansiya, o zaman böyük stansiya yerləşir. Sovetlər dönəmində ora hansı qatarlar gəlmirdi? Bakı Qafan, Bakı Noraşin, Bakı Mincivan və indi siz Azərbaycan dəmir qollarını Zəngəzura və dünya açırsınız. Tezliklə o yollarına böyük qatarlar gələcək. O qatarlar bizim arzularımızdır. Bu yerlərin, yurtların insanları öz vaxtını, zamanını, ölçüsünü o qatarlar hərəkət qrafiki ilə qururdular. İndi bu dünya ilə Azərbaycanı bu qatarlar qovuşduracaqdır. Bu da sizin böyük quruculuq əzmizdə xəbər verir. Mən birinci dəfə gələndə Mincivana getdi, orada dəmir yol stansiyasının önündə müraciət elədi Azərbaycan xalqına. Orada demək olur ki, hər şey dağıdılıb. Bir şey yoxdur. Dəmir yolları onlar çoxdan daşıyıb aparmışdılar. Onlardan, o reislərdən istehkamlar qurmuşdular. Tank əleyhinə istehkamlar, dəmir yollarının reislərindən onları birləşdirib qurmuşdular. Stansiyanın binası da tamamilə dağılmış vəziyyətdə. Cənab Prezident, siz Mehriban xanımına qoşa qanaq kimi Azərbaycanın bütün kəndləri, Zəngəzurun, Qarabağın, diyar-diyar gəzmişsiniz, qarış-qarış gəzib ziyarət eləmişsiniz. Ən vacibi nədir? Siz o kəndlərin, toponimlərin, qədim adlarını bilirsiniz, bərpa edirsiniz. Onları öyrədirsiniz bizə, həm də tarix ədaləti bərpa edirsiniz. Bu çox vacib haldır. Çünki bizim tariximizin unudulmuş məqamlardır bunlar. Biz bunları bərpa eləməliyik. Ona görə də biz sizə böyük minnətdarlığımızı bildiririk. Sağ olun. Buradan da yol açılacaq Naxçıvana, buradan da Türkiyə, oradan da Avropaya. Bu dayandığımız bu torpağın müqəddəsliyini, şərəfini, qürurunu dünyada başımızın ucalığını bizə təqdim etdiyiniz üçün sizə dərin, dərin sonsuz minnətdarlığımı çatdırım. Biraz əvvəl mən doğma ocağıma getdim. Haradadır, sizin eviniz burada idi. Bizim eviniz, bəli. Biraz qabağa gelib sola çıxırsan, bizim evimizdir. Qalıb, yani hislər, ev yoxsa dağılır. Heç nə qalmayıb, biraz yeri qalıb, daş qalıb. Bilirsiniz, o hisslər, o doğma hisslər, o şirin hisslər, o xatirələr yaşamaq, mən onu, necə deyim siz, onu heç nəylə əvəz edə bilmərəm. Siz bizim başımızı dünyada uca etdiniz.
Sağ olun, varlığınızla bu xalqın, bu ordunun başında olsunuz her zaman. Çok sağ olun. Çamasam getirmedik ki. Dedim çamasasız Zəngilan'a gelmeye olmadı benim babanım. Almaz var zoroylar, bir gözler sürü sazırlar. Mehriban xalqı ürəkdən salamlayıram, doğma Zəngilan torpağındayım. Ben bu torpaqda dünyaya göçmüşəm. Məhz bu taşıyıcı olduğum sənəti Zəngilan rayonu Məmmədbəli kəndində sevmişəm. Allah sizləri var eləsin. Mehriban xanıma mən məxsusi təşəkkürümü bildirirəm ki, bizim muğamımızın dünyaya inteqrasiya olunmasında məxsusi xidmətləri var. Cənab Prezident, biz həmişə Qarabağ muğam qrupu olaraq xanəndə xalq artisti Məsum İbrahimovla dünyanın demək olar ki, elə bir ölkəsi yoxdur ki, biz orada konsert proqramasına çıxış eləməyək. Sənət dostları Melsin Həşimovla, Kamran Kəlimovla birgə. Amma hər birimizin böyük arzumuz idi ki, bizim üçün dünyanın ən böyük səhnəsi siz başda olmaqla, Mehriban xan başda olmaqla Şuşada Cıdır düzündə keçirilən Xarı Bülbül festivalı idi. Çünki bizim üçün, yenə deyirəm, ondan böyük bir şərəfli bir gün yox idi. Mənim də ən böyük arzum idi ki, cənab prezident, Mehriban xan, mən anadan olduğum o kənddə uçuq da olsa o kənddə, o evdə mənim kamançamın səsi gəlsin. Kamançanın səsi gəlsin. Şəhriyar Məmmədyarın atasıdır. Necədir Şəhriyar? Bu da yürüyüşdür. Yaxşıdır. Cənab Prezident, mən də təşəkkür edirəm. Biz də 26 il öncə həmişə oktyabrın 20-si başlayırdıq dost-tanışdan müzakirə edirdik ki, Zəngilanın işğal günü gəlir, biz neyləyək, nə tədbir keçirək. Yenə o qəmi qüssəni yaşayaq. Sağ olun ki, biz bugün artıq Zəngilanın işğaldan azad olunmasının birliyi qeyd edirik. Az öncə siz qeyd elədiniz, Zəngilan böyük nəqliyyat dəhlizinə çevrilir və bu bölgənin inkişafı üçün çox böyük təsir göstərəcək. Dünyanın super gücləri nəqliyyat dəhlizləri uğrunda bugün mübarizə aparırlar. Siz elə bir işlərə imza atmışsınız və bütün Zəngilanlar, bütün Azərbaycan sizə bu işdə uğurlar arzulayır. Biz sizi həmişə dəstəkləyirik, yanınızdayıq, uğur arzulayırıq. Çox sağ olun. Tarixi artıq tarixdə qaldı, əbədi, silindi. İndi yeni tarix var, 20 oktyabr tarixi. Bəli, bəli. Bir Zəngilanın azad olma günü, cənab prezident. Zəngilanlar ən böyük payınız budur, ən böyük yarmağınız. Sağ olun. Cənab prezident, mən də Zəngilan gənclər və idmançılar adından sizə öz dərin təşəkkürümü bildirirəm ki, görmədiyim bu ata-baba yurdumuza bizi gətirib çıxardınız. Allah sizə bu işlərinizdə kömək olsun, var olun. Sağ olun. Sizə çox böyük minnətdarlığınızı bildirirəm. Sağ olun. Bu gözəl diyarda, odlar yurdu Azərbaycanımızın, bilvər gülşəsi olan Zəngilanda, qızıl Zəngilanda, azad Zəngilanda, zəngin Zəngilan torpağında. Bu hisləri siz bizə yaşatdınız. Biz o qədər qürurla bu dəqiqə sizə baxırıq, danışırıq, söhbət edirik ki, o qədər həyəcanlıyıq ki, Allah bizə bunu qismət elədi. Valla, mən söz tapıb öz minnətdarlığınızı bütün Zəngilan adından, bütün Zəngilan xalq adından. Siz, Azərbaycan xalqının, Azərbaycanın bütün arzularının yerinə gələn
büyük bir şahsiyetsiniz. Çok sağ ol, teşekkür ederim. Siz büyük müzeffer serkerdesiniz. Dünyanın hiçbir yerinde böyle bir devlet hadimi okumuşuz da görmüşük de rast gelmemişik ki 44 gün vatan muharebesi erzinde Qarabağ meselesinin mümkünsüzlüğünü mümkünlük eylesin. O sizsiniz. Siz dünyanın zəfər tarixini adınızı əbədi yazdınız. İndi bizim yurtdan, bak, ben qalanlardan, bizim nəsildən, mənim atam bu Zəngilan rayonunda çox işləyib. İcrai komitəsinin sədri olub 14 il. Demək istəyirəm, uşaqlıq illərini keçib. Siz Zəngilanı bütün dünyaya tanıttınız. Sağ olun, çox sağ olun. Ola Önder belə deyirdi. Sizin hakkında dediği fikirler böyle istedim. Ben ona özüm kadar inanırım. Ve onun geleceğine çok büyük ümit besliyorum. Bugün her bir Azerbaycanlıya subut olur ki, siz her bir Azerbaycanlının prezidentisiniz. Ata vesiyetin yerine getirdiniz. Azerbaycan halkının başını uca elediniz. Demek olar ki bütün dünyada Azerbaycan halkını, ordusunu çevirdiniz, elediniz galip bir devlet. Çok sağ olun. Hətta dünyada mənə elə gəlir ki, çox fikirləşmişəm bu haqda, elə bir dünya xadimi yoxdur ki, sizin kimi 44 günün ərzində belə bir zəfər əldə eləsin. Ona görə dünyanın ən böyük mükafatına layiq olan bir şəxs. Çox sağ olun. Biz hələ Moskvadan bir-birimizi tanıyırız. Bərabər o vaxt Azərbaycanlıların vətəndaş cəmiyyətində iştirak eləmişik. Azərbaycan Asambleyasında bərabər iştirak eləmişik. Sizin fəaliyyətinizi mən hələ Moskvadan çox bilirəm, çox görmüşəm, eşitmişəm. Orada Ulu Öndər hələ o zaman o cəmiyyəti yaradanda mənim yadımdadır. Deməli, o maraqlanırdı bu cəmiyyətinə. Azərbaycanlıların qurultayı olundu. Demək istəyirəm ki, sizin Azərbaycana bəxş elədiyiniz bu hisslər, bu sevinç xüsusi olaraq qeyd edilməlidir. Mən ürəkdən danışan adamam, biz belə də həyəcandan danışıram, amma ürəyimin içindən danışıram. Cənab Prezident, siz həmişə və həmişə daimi bütün Azərbaycan xalqının yadında olan bir şəxsiyyətsiniz. Sağ olun, çox sağ olun. Dünyanın ən böyük mükafatına layiqsiniz. Ən böyük mükafat var burada sizinlə bərabər olmağımdır bu gün. Azad Zəngilanın sakinlərini alqışlayıram. Azərbaycan xalqının milli qüruruna çevrilən bir söz var. Qarabağ Azərbaycandır. Yaşasın. Yaşasın Azərbaycan. Çox sağ ol. Eşq olsun. Eşq olsun. Azərbaycan xalqına. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun. Müzəffər Ali Başkomandan. Bizim dövlətimizin prezidenti İlham Əliyev. Çox sağ ol. Vətən müharibəsi qəhrəmanı. Suxan Nisiyevin atasıdır. Siz ona fəxr ad vermişsiniz, şəhid olub. Dörd günlük müharibə ərəfəsində sizin xalqa müraciətinizi mütəmadi olaraq izləmişik. Hər dəfə işğaldan azad olunan ərazilərin adları sadalandıqsa, bizim sevincimizin həddi ölüdə olmuyor. Mənim oğlum, tabur komandiri, kapitan Suxan Nisiyev, uşaq uğrunda gedən döyüşlərdə müharibənin 44-cü günündə qəhrəmancasına şəhid olub. Və sizin mübarək sərəncamınızla ona Azərbaycanın vətən müharibəsi qəhrəmanı adı verdiniz. Buna görə sizə minnətdarımızı bildirdik. 27 sentyabr 2021-ci il tarixində sizin və Mehriban xanım iştirakı ilə yürüyüş keçirildi. Orada Surxay Nurçiyevin şəkli həkk olunmuş lövhə ön cərgədə gedirdi. Həmin lövhəni sizin göstərişinizlə bizim ailəyə təqdim edirlər. Bu bizim ailəm üçün ən böyük hədiyə oldu. Çox sağ olun. Rəhmət eləsin. Onların canı qanı bahasına biz torpaqlarımızı işğalçılardan azad eləmişik. Və hər bir şəhid olmuş insan, gənc bizim ürəyimizdə, Azərbaycan xalqının ürəyində əbədi yaşayacaq. Və şəhidlərin adlarının əbədiləşdirilməsi üçün əməli praktiki işlər gedir. Bundan sonra da gedəcək və anım günündə təşkil olunan yürüyüş bütün Azərbaycan xalqının birliyini göstərdi, şəhidlərimizin xatirəsinə olan hörmətimizi göstərdi. Və mənim göstərişimlə orada aparılan portretlər şəhid ailələrinə təqdim edildi, gözəl bir xatirə kimi.
Çünkü onlar bizimle olmasalar da, onlar bu zəfər yürüyüşüne bizimle beraber çıkıblar. Yani bütün Azerbaycan o gün bak oradaydı ve onların ruhu bugün şaddı. Onlar az yaşayıblar, genç dünyadan gidiblər, şehit olarak gidiblər. Ama onlar her zaman ürəyimizde yaşayacak ve onların valideynlerine, bak sizin simanızda ben prezident kimi, Ali Başkomandan kimi öz teşekkürümü bildirmek istedim. Çünkü doğrudan da bizim şehitlerimiz ölüme gedirlər, şuurlu şekilde, şuurlu şekilde. Ve bu ağır döyüşlerde hamımız yaxşı bilirik ki, bu istihkamları yarmaq, oradan keçmək, dağları deməli, qalxmaq, dağlara dırmaşmaq, xüsusilə Şuşa əməliyyatı. Bu tarixdə bəlkə də misli görünməmiş bir qəhrəmanlıq nümunəsidir. Bunu ancaq milli ruhda böyüyən insanlar edə bilərlər. Və sizin kimi valideynlər onları bax, milli ruhda böyüdüb, vətənə bəxş etdiniz. Onlar da öz həyatlarını vətənə bəxş etdilər. Sizi mən ürəkdən təbrik edirəm, təşəkkürümü bildirirəm və sizi alıram. Çox sağ olun. Cənab prezident, deməli bizdə orta məktəbdə oxuyanda Zəngilanda xoş bir ənənə var idi. Biz bu dağlara, bax bu təbiətin bu gözəl güşələrinə çaylardan daşlar, çınqıllar yığıb gətirərdik. Ora ürək sözlərimizi, vətənlə bağlı sözlərimizi yazardı. Bu yeni tarix siz dikt elədiniz. Yeni tarixin müəllifisiniz. Ona görə də biz indi Zəngilan sabah burada tikiləcək məktəbin uşaqları, bugünkü müasir tariximizə, zəfər tariximizə şahidlik eləyən gənclərimiz bu dalğaların o bayraqların altında Azərbaycanın xəritəsini çəkib və yeni sözlər yazacaqlar. Yazacaqlar Qarabağ Azərbaycandır. Bu yurtların xilaskarına eşq olsun. Böyük qayıdışımız mübarək. Cənab prezident. Çox sağ olun. Bugün yarım stansiyanda açılışını elədik. Mənə məlumat verildi ki, Sovet vaxtında Zəngilan rayonunun ümumi enerji tələbatı cəmi 7 megavat idi. Çünki əhali o qədər də çox deyildi. İndi isə yarım stansiyanı biz 50 megavatlıq elədik. Gələcək inkişafı nəzərə almaq şərtilə. Bir də ki, əhali artdı. İşğala qədər Zəngilan rayonu əhalisi arzası 30 min, bəli, ondan bir qədər çox idi. İndi 45 minə çatıb. Və burada indi əminəm ki, Zəngilanlar onların hamısı gəlib yerləşəcək. Ki, belə bir gözəl yerdir, doğma vətəndir. Təşəkkür edir, cənab prezident. Məscidi də biz indi bərpa eləyirik. Mən bu məscid taxtını işləmişəm. Təşəkkür edir Mehriban xanıma da. Və bu xoş günləri bizə yaşatdığınıza görə
Size bir daha teşekkür ederim. Aslında siz bize ikinci defa Zəngilanda yaşamağı kismet edibsiniz. Cənab Prezident, teşekkür ederim size. Bütün Zəngilan cəmiyyətinin adından. Çok sağ olun. Heydər Əliyev Fondu, məscidin bərpası ilə bağlı məşğuldu. Artık orada lövhələr de qoyuldu. Biz de burada olanda simvolik olarak təməl daşında qoyduk. Onu da bərpa edəcək. O qalan hissəni. Bəli, bəli, o qədimdən qalan hissəni onu bərpa edəcək. Çünkü Sovet vaxtında mənə dedilər, orada klub idi, ambar idi. O bizim kəndimizin söv meşəsidir. Azərbaycanın böyük münbit meşələrindən biridir. Bu kəndin orası buradır. Bunun aşağısındadır, bələtli kənd. Bütün ağaçları qırdılar. Cökə, palıq, mələs, ulaz, tarixi çox məşhur ağaçlar olan meşə olub. Böyük meşələrdən biri olub. Kəsib daşıyırlar. Daşıyırlar, bəli. Biz bəsi çayda olanda gördük bəzi kötükləri hətta yandırıblar. Bəli. Kəsiblər, ağacları yandırıblar. O bəsi çay qoruğunun bir hissəsi qalır. Orada 100 hektardan bəli, böyük bir ərazi idi. Dövlət qoruğu olub əvvəllə. Bəli, bəli. O siz də dediniz də unikal Avropada birinci Çin. Birinci Ali Başkanımızın sərsərdə kimdən qədər narahat 4 nömrə var çatır. Dünyanın bu vaxtında qərarı qəbul etmək. Bu cür uğurla zəfər savaşının başa çatmaq. Bunları belə peşəkarla idarə edin. Sizin əsirliyi də eləyə bilir. Zəngilanın azad olma günü. Zəngilanları biz bu ocağa topladınız. Bəli. Çox sağ olun. Ümumiyyətlə, çox sağ olun. Tarix unudulmur. Çox tarixi gündür. Tarixi gündür, bəli. Tarix həmişə olacaq. 20 oktyabr indi həm Zəngilanlar üçün, həm bütün xalqımız üçün əbədi bir zəfər günü kimi olacaq. Çox sağ olun, cənab. Çünki hər bir azad edilmiş şəhərin azad olunma günü tarixi zəfər günüdür. Cənab Prezident, gün o gün olsun sizi Abad Zəngilanında qarşılayacaq. Bəli, bəli. Artıq Abad Zəngilanı, artıq Abad Zəngilanı. İnşallah Abad Zəngilanı gözləyəcəyik. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, hər şeyə görə sağ olun, sağ olun. Sağ olun.